Hoş gördük dostlar. Bir daha hər vaxtınız xeyirli olsun. Əziz TV Müsavat izləyiciləri, saat 14:00 olan buraxılışımızla qarşınızdayız. Aparıcınız Emin Salamoğludur. Yenə sizinlə bugün biz Azərbaycan gündəmində olan aktual məsələləri müzakirə edəcəyik. Qarabağ məsələsini müzakirə edəcəyik qonaqlarımızla. Efirimizə yaxın əyləşirsiniz. Bugün həm də bizim sonuncu efir günümüzdür və bilirsiniz 9 günlük Novruz tətilində gedirik və bir də bayramda, bayram günlərinin ya birində ya da bayramdan sonra sizinlə görüşəcək. Odur ki, son efir günümüzdə olan ən maraqlı aktual məsələləri də bizi izləyin. Həm Facebook, həm YouTube platformasından bizi izləyən izləyicilərimiz sizdən ənənəvi xahişimizdir. Həm efirimizə, kanalımıza abunə olun. Abunə olduqca bizim abunə sayımız artır və bu təbii ki, bizim həm də böyük auditoriyaya çıxmaq imkanlarımızı artırır. Eyni zamanda efirimizi paylaşın, bəyənin, suallarınızı, fikirlərinizi qonaqlarımıza göndərin. Müzakirələrdə özünüz də iştirak edin. Sizin fikirləriniz bizim üçün dəyərlidir. Sizin suallarınız təbii ki maraqlı olur və o sualları biz burada səsləndirə bilək. Əziz dostlar, bugün gündəmdə bir çox məsələlər var və bilirsiniz, bugün ayın 18-də Azərbaycan ordusunun 4 günlük antiterror təlimləri başa çatdı artıq. Bu ilk dəfə idi bu təlimlər və Ermənistanda hansısa o revanşist qüvvələrə deyərdim həm də bir cavab idi bu təlimlər. Ümumiyyətlə, ermənilərdə bir təşviş var və hesab edirlər ki, Azərbaycan ordusu yaz aylarında yeni antiterror əməliyyatlarına başlaya bilər və Dağlıq Qarabağ ərazisində qalan o Arayik Arutunyan kimi o quldur dəstələrinin də təmizlənməsi ilə bağlı bir hərbi əməliyyatlar ola bilər. Bu, belə deyək, təlimlərlə bərabər maraqlı xəbərlərdən biri də Azərbaycanın diplomatik siyasətindədir, diplomatik addımlarıdır. Azərbaycan, bilirsiniz, Rusiya qazının 3 həftəlik Ermənistana ötürülməsinə razılıq verib Azərbaycan üzərindən. Çox ciddi bir jestdir bu ermənilərə və biz ən azından onlara sübut elədik bir daha ki, nə qədər bu düşmənçilik olsa da onlara donmağa qoymuruq bu soyuqda və Azərbaycan ərazisindən keçərək bu qaz nəqd ediləcək Ermənistana. Görək ermənilərin buna cavabı nə olacaq, bu jestdə adekvat münasibət göstərəcəklərmi? Ən azından Zəngəzur dəhlizinin açılması ilə bağlı müsbət addımlar atmalıdırlar. Bilirsiniz, Azərbaycan prezidenti də Zəngəzur dəhlizinin açılması ilə bağlı bildirmişdi ki, Ermənistan tərəfi buna əngəl törədir, mane olmaq istəyir, amma biz onları məcbur edəcəyik bu dəhlizin açılmasına. Təbii ki, Azərbaycanın o həm dəmir yumruğu var, həm peşəkar diplomatik siyasətin nəticəsində onlar məcbur olub 11 yanvar əldə 11 yanvarda Moskvada əldə olunan razılaşmaya əməl etməli olacaqlar. Və yeri gəlmişkən Zəngəzurla bağlı bu müzakirələr getdiyi bir dövrdə həm də belə bir fikirlər gündəmdədir ki, Zəngəzur, Göyçə, ümumiyyətlə Qərbi Azərbaycan məsələsini, orada Qərbi Azərbaycanlıların öz doğma yurd yuvasına qayıdış məsələsini də danışıqlar prosesinə gətirmək lazımdır. Danışıqlar masasına gətirmək lazımdır. Hər halda 11 yanvardan sonra görüşlər yenə olacaq ölkə rəhbərləri səviyyəsində və bu görüşlərdə Zəngəzur məsələsi gündəmdə olmalıdır. Və təbii niyə də onlar, əgər ermənilər Xankəndinə indi qayıdırlarsa, Rus məramlarının nəzarəti ilə, onların müşayiəti ilə qayıdırlarsa, niyə də Qərbi Azərbaycanlılar öz torpaqlarına qayıtmasınlar və bu məsələdə də Azərbaycan tərəfi addımlar atmalıdır. Azərbaycan prezidentinin də bununla bağlı mövqeyi olmuşdu ki, Zəngəzur ərazilərində bağlı Azərbaycanın, belə deyək, öz vətənlərinə o insanlar qayıtmalıdırlar. Və bu proseslərin gedişində Zəngəzur ilə bağlı, Göyçə ilə bağlı bu məsələlərin gedişində birisi bir də Qafan əraziləri ilə bağlı erməni tərəfinin, erməni mənbələrinin açıqlamaları var. Onlar çox həyəcanla bildirirlər ki, Qafanın bəzi əraziləri Azərbaycanın nəzarətinə keçir. Biz hər halda bu proseslərin gedişində görəcəyik nələr baş verir. Və bu belə bir dönəmdə Azərbaycanda Qərbi Azərbaycanlıların qayıdış birliyi yeni bir təşkilat, yəni bu təşkilat yeni bir bəyanatla çıxış elədi. Ötən həftə bilirsiniz, bununla bağlı bizim verilişimizdə də bu məsələ gündəmdə olmuşdu. Zəngəzur, Göyçə Zəngəzur Respublikası elan olundu. Qərbi Azərbaycanlıların Qayıdış Birliyinin Ali Məşvərət Şurası tərəfindən belə bir bəyanatla çıxış oldu və bildirildi ki, Göyçə Zəngəzur Respublikası yaradılır və onun prezidenti də həmin QQB-nin sədri Rizvan Talıbov seçilib. Və məqsəd Azərbaycanlıların, Qərbi Azərbaycanın öz torpaqlarına qayıdışı və orada Ermənistanla razılaşdırmaqla, Ermənistan hökumətinə razılaşdırmaqla o respublikanın, belə deyək, elan olunmasıdır. Amma bir neçə gün sonra, daha doğrusu elə ertəsi gün, səhv eləmirəmsə, həmin Qərbi Azərbaycanlıların qayıdış birliyindən növbəti bir bəyanat gəldi və bir qalmaqal yaşandı orada. Qalmaqal nədən ibarət idi? Həmin təşkilatın həm məşvərət şurası, həm idarə heyəti birgə
bir bəyanatla çıxış elədilər ki, qətiyyən belə bir şey olmayıb, heç bir toplantı keçirilməyib, heç bir sədr belə deyək, seçilməyib, heç bir prezident seçilməyib, Zəngəzur Göyçə Respublikası elan olunmayıb və bu Rizvan Talıbovun öz fəaliyyətidir və özü belə bir addım atıb, bizim xəbərimiz olmadan belə bir qərar verilib. Bu məsələ bizim gündəmimizdə oldu, müzakirə olundu, amma müzakirələr səngimir, qalmaqal davam edir və Rizvan bəy özü bizim efirimizdə canlı yayımıza qoşuldu WhatsApp üzərindən və bildirdi ki, artıq biz Qərbi Azərbaycanlar Qadiş Birliyinin fəaliyyətinə xitam veririk və Göyçə Zəngəzur Respublikası fəaliyyətini göstərəcək və həmçinin yeni partiyanın yaradılması gündəmdədir. Eyni zamanda bəyanatı verən Ali Məşvərət Şurası İdarə Heyəti ilə onların bəyanatında isə deyilir ki, Rizvan Talıbov sədrlikdən uzaqlaşdırılıb və onun yerinə müvəqqəti olaraq Əli Vəliyev sədr seçilib. Əli bəy də bizim efirimizə WhatsApp üzərindən qoşulmuşdu. Bildirmişdi ki, ümumiyyətlə Göyçə Zəngəzur Respublikası elan olunmayıb. Bu separatçı bir addımdır və belə bir niyyət yoxdur. Və təbii ki, bu məsələləri mən istəyərim bu gün biz həm də gün burada müzakirə edək. Həm Qərbi Azərbaycanlıların öz torpaqlarına qayıdış perspektivləri ilə bağlı, həm Zəngəzur dəhlizinin açılması ilə bağlı, həm təşkilat daxilində baş verən bu qalmaqallarla bağlı ki, nə baş verir, konkret olaraq hansı tərəf daha doğru danışır, daha düzgün danışır. Bu məsələlərə burada aydınlıq gətirir. Ona görə adını çəkdiyim hər iki qonaq bizim efirimizdədir bu gün, canlı yayımızdadır. Dediyimiz kimi, Göyçə Zəngəzur Respublikasının prezidenti seçilmiş Rizvan Talıbov da efirimizdə və Qərbi Azərbaycanlar Qadiş Birliyinin sədri olaraq, müvəqqəti olaraq sədri təyin edildiyi deyilən Əli Vəliyev də efirimizdə. Hər ikinizi xoş gördük efirimizdə. Xoş gördük. Və təbii ki, bayramlarınızı da təbrik edirəm. Arzu edirəm ki, Qarabağlıların necə öz torpaqlarına inşallah ki, qayıdacaqlar. Siz də öz torpaqlarınızda Novruz bayramını qeyd eləyəsiniz. İnşallah. Və bu niyyətinizə keçsin. Rizvan bəy, sizdən başlayaq istəyirsiniz əvvəlcə. Yəni, mənim söz istədiyim tarixdən danışacaq. Yox, mən desin sözünü. Mən özür istəyirəm. Əlbəttə, buyurun. Bugün müzakirə obyekti, predmeti olan istəyirdim Zəngəzur mahalı haqqında qısa tarix arayış verəm. Əlbəttə, buyurun. Bu bizim ən yaralı yerimizdir və bildirmək istəyirəm ki, Zəngəzur mahalı min illiklər, əsrlərə tarix olan bir mahaldır və burada əsasən soydaşlarımız yaşamış. Hətta Cavidin, Cavanşirin, Babəkin, Xürrəmlər hərəkətini tutmuş. Burada həmişə belə münaqişələr, davalar, çəkişmələr olub və bir məsələn deyim ki, 1065-ci ildə demək də Səlcuq Türk hökmdarı o vaxt Alpaslan artıq bir dəfəlik məsələlər son qoydu və Qafan şəhərini aldı və uzun müddət orada türklər hakimiyyətə gəldi və soydaşlarımızın imkanları daha da möhkəmləndi. Ancaq bildirmək istəyirəm ki, 1236-cı ildə Monqol tatarlar yenidən Zəngəzur mahalını istila etdilər və 1395-ci ildə Əmir Teymur orada yaşayan 10 min əhalini Əfqanistana köçürdü və 4 minə yaxın əhali onlar Qəndahar vilayəti ətrafında məskənlaşmışlar və orada onları Ağvan deyə çağırdılar və bugünkü Əfqanistanın adı da həmin Ağvandan götürülüb. Ağvan, Ağvan deyərək orada hərflərin assimilasiyası olub və bunlar bugün Əfqanistan adına gəlib çıxıblar. Sonralar burada qara qoyunlar, ağ qoyunlar, səfəvilərin hakimiyyəti hökm sürdü və burada bu mahalda yaşayan insanlar müxtəlif köçürülmələrə, sürgünlərə məruz qaldılar. Hətta 16-cı əsrin sonu, 17-ci əsrin əvvəllərində, 1-ci Şah Abbas dövründə də burada köçürülmələr oldu. Və bunların hamısına baxmayaraq Zəngəzur mahalı, mahal olaraq öz yerini, yurdunu, əhalisini itirmədi və bilirsiniz ki, Zəngəzur mahalına faktiki olaraq 7 rayon daxildir. Onlardan 5-i indiki Ermənistan ərazisində, 3-ü isə bizim Azərbaycan Dağlıq Qarabağ ərazisində yerləşirdi və Dağlıq Qarabağ ərazisində yerləşən rayonlar çıxmaq şərti ilə demək ki, Zəngəzurun Ermənistana verilməsi məsələsi də çox maraqlıdır. Demək ki, müxtəlif vaxtlarda Çar Rusiyası necə ki, bizim Azərbaycanı iki yerə böldü, indiyə kimi başımıza bəlalar gətirdi və Çar Rusiyası 1905-1918-20-ci illərdə də ermənilərlədir. Ermənilər yox, daha doğrusu haylarla birləşərək orada bizim soydaşlarımızın başın olmazına müsibətlər gətirdi və bildirirəm ki, Zəngəzurda olan bütün kətlərdə yaşayan Azərbaycan türklərinin hamısını qırıb, məhv edib oradan qovmuşdular. Və bu da bilirsiniz ki, Andranikin rəhbəriyyə altında olmuşdu. Ancaq 1920-ci ildə Sovet hakimiyyəti
qələbə çaldıqdan sonra və kommunistlər hakimiyyətə gəldi, bolşeviklər hakimiyyətə gələndən sonra vəsait dəyişmələr oldu. Əgər ermənilər, haylar əvvəlcə tutaq ki, daşnaqların biletini gəzdirirdisə, bu dəfə Sovet hakimiyyətlərində onlar həmin daşnaq biletini kommunist biletini əvəz etdilər və Sovet hökumətinin başında duran erməni rəhbərləri o dövrdə faktiki olaraq Azərbaycanın ərazilərinin hamısını əllərini alıb hissə-hissə Ermənistana birləşdirdilər. Buna misal olaraq Zəngəzur 1920-ci ilin 30 noyabrında səhv etmirəmsə Azərbaycan Komünist o vaxtki Bolşeviklər Partiyası İnqilab Şurasının rəhbərliyyətində toplantı keçirdi və onların bu toplantısına qərar verildi ki, Zəngəzur həmişəlik olaraq Ermənistan Respublikasına birləşdirilsin və Zəngəzur Ermənistan Respublikasına birləşdirildi. Bundan sonra da faciələrimiz qutarmadı. Orada 1930-cu illər depressiyası, repressiyası, 40-cı illərdə köçürülmələr və 1988-ci ildə son olaraq bütünlüklə Azərbaycan türklərinin qovulması ilə başa çatdı. Tarixi qısa bir arayış verdim. Bəli. Yəqin ki, tamaşaçılarım üçün də maraqlıdır. Buyurun. Əlbəttə. Rizvan bəy, bizim o tarixi torpaqlara qayıdışımız üçün bugün yeni bir fürsətlər yaranıb. Azərbaycan tərəfini necə hesab edirsiniz? Bu məsələləri həm də danışıqlar masasına gətirməlidirmi? Yəni, qərbi Azərbaycanlıların öz torpaqlarına qayıdış məsələsi. Təşəkkür edirəm. Buyurun. Təşəkkür edirəm, Emil bəy. Yəni, Sova televiziyasına təşəkkür edirəm ki, bu mövzu vaxt ayrıqdır. Əlbəttə. Hesab edirəm ki, çox zəruri mövzudur. Əlbəttə. Zaman baxımından da zəruridir. Öncə, mən qarşıdan gələn bayram münasibətindən bütün xalqımıza təbrik edirəm. O cümlədən bilirsiniz ki, 18 mart tarixi Çanaqqala şəhidlərinin günüdür. Bəli. Cəmi şəhidlərimizə o cümlədən Çanaqqalada şəhid olmuş dəyərli evlatlarımıza Allahdan rəhmət diləyirəm. Salamlayıram hər birinizi. Bildiyiniz kimi Azərbaycanın müzəffər ordusu, müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında 44 günlük vətən müharibəsində çox möhtəşəm bir qələbə tarixi yazdı. Zəfər gününü biz artıq zəfər keçən il biz zəfər ili kimi cənab prezident Sənzanla qeyd edirik. Həqiqətən də böyük bir zəfər oldu. Azərbaycanın igid əskər və zabitləri artıq keçmiş hissəri, Ermənistan hissəri dediyimiz sərhədlərə dayandı. Hansı ki, bizim 30 ildə işğal altında olan torpaqlarımızı azad elədi. O cümlədən Dağlıq Qarabağın böyük bir hissəsini, Şuşa şəhər mədəniyyət beşiğimiz olan azad olundu işğalçılardan, erməni işğallarından. Və həmin dövrdə bilirsiniz ki, bir 10 noyabr bəyannaməsi imzalandı Ermənistan, Azərbaycan və Rusiya dövlət başçıları arasında və bu bəyannaməyə əsasən sülh atəşkəsin dayandırılması, sülh məramlı qüvvələrin Qarabağa gətirilməsi eyni zamanda bu Qafqaz Respublikasında bir inteqrasiyanın, iqtisadi bir əməkdaşlığın başlanıcının qoyulması qərarı alındı. O qərardan biri də Zəngəzur dəhlizi üzərindən Naxçıvana bir dəmir yolu və avtomobil yolunun açılması ilə bağlıdır. Hər kəs bunu bilir və 11 yanvar tarixində də Moskvada keçirilən üçtərəfli görüşdə də bu bəndlər öz təsdiqini tapdı. Bir onlayn deyək ki, bunu bir imzalamışlar, amma orada canlı olaraq hər kəs imzaladı və hüquq qüvvəyə mindi. Zəngəzur, təşəkkür eləməli müəllimə, Zəngəzur barədə geniş bir tarixi barədə geniş məlumat verdi. Yəni, bunu Azərbaycanda düşünürəm ki, hər birimiz, əksəriyyətimiz bilirik. Gənc nəsillərdən bəlkə də az bilirlər. Yaşlı nəsil bunu kifayət qədər bilir ki, bizim ümumiyyətlə Göyçü Zəngəzur dediyimiz ərazilər Sovet hökuməti dövründə, Sovet Ermənistanı və Sovet Azərbaycanı qurularkən, burada Azərbaycan Xalq Cümhuriyyəti suquta uğradılıb, işğal altına alındıqdan sonra Ermənistan da Sovet hökuməti quruldu. Orada Ermənistan yox idi o dövrdə. Onu xatırladım. 18-ci ildə həmin ərazidə Azərbaycan Xalq Cümhuriyyətinin paytaxt olaraq məcburən güzəşdə getdiyi İravan şəhəri və onun ətrafında olan 10 min kvadrat kilometr ərazidə Ararat Respublikası yaradılmışdı ermənilər üçün. Çünki beynəlxalq güclərin tələbi idi bu. Azərbaycan üçün ki, sizi müstəqil olmanızı tanımağımızı istəyirsinizsə, Ermənistana da bir ermənilərə də bir dövlət yaradılmasına şərait yaratmalısınız. Bu məcburiyyətdən buna gedildi. Və o ərazi daxilində Ararat Respublikası fəaliyyət göstərirdi. Sovet hökuməti qurulandan sonra ermənilərin könlünü almaq üçün həm Göyçəni, həm Zəngəzuru və digər bölgələrimiz ermənilərə Azərbaycan xalqının münasibətini öyrənmədən, rəyini öyrənmədən
hədiyyə etdilər. Bilirsiniz o vaxtı belə bolşeviklərin bir belə bir iclası var, düşdük 4 iclasdan götürüb Azərbaycanlılar yaşayan əksəriyyəti əhalisinin 80-85 və Azərbaycanlılar olan əraziləri ermənilərə hədiyyə etdilər. Və bu gündə haqlı olaraq ölkə prezidenti Cənab İlham Əliyev bütün yüksək tribunalardan Göyçə Zəngəzurun Azərbaycanın torpaqları, tarixi torpaq olduğunu bəyan etmişdir. Və son çıxışında da, yapın qurultayındakı çıxışında da bildirdi ki, Zəngəzur, yəni bu keçəcək dəhliz bizim tarixi torpağımız Zəngəzur üzərindən keçir. Bu nöqtəyi nəzərdən sizə bildirməyə vacib hesab edirəm ki, bildiyiniz kimi də bizim 1918-ci ildə 30 iyun tarixində bizim Qərbi Azərbaycan qayıt günü ikinci qurultayı keçirilib açıq cəmiyyətə. Yəni o pandemiya dövrü deyildi, beynəlxalq mətbuat mərkəzinin axsalında keçirmişik. Hər kəs o qurultayda iştirak edib 200 nəfərə yaxın nümayəndə heyət iştirak edib. Və o qurultayın da qərarlarından biri olub ki, təbii qurultayın özünə aid məsələləri var. Bizim bu nizamnamənin təsdiq olunması. Pandemiyadan əvvəl olub bu. Pandemiyadan əvvəl təbii ki, o dövrdə pandemiya yox. Bizim bu nizamnamənin təsdiq olunmasıdır. Hər bir təşkilatda olduğu kimi qurultayın səlahiyyətində sədrin seçilməsidir. Ali məclis üzvlərinin seçilməsidir. MTK üzvlərinin seçilməsidir. Bu məsələləri biz həll etmişik. O cümlədən bu nizamnaməyi təsdiq etmişik. Məni sədr olaraq qurultay seçibdir. Yenə də təşəkkür edirəm etimad göstərdiklərinə görə. O cümlədən qurultayın qərarlarının biri də olub ki, bizim Azərbaycanlıların necə qayıdacaq sualına biz izahat vermişik ki, biz ora qayıdışı Çorçorana əvvəllər də biz dəfələrlə oradan qovulmuşuq, sonra Çorçorana deyək, yaranmış dinçlik şərəndisi var, ora qayıtmışıq. Sonra təkrar qovulmuşuq. Təkrar qovulmanın baş verməsi üçün bizim orada özümüzün bir təmsilçilik edən bir qurumumuz olmalıdır ki, Azərbaycanlıların hüquqlarını təmin etsin, Azərbaycanlıların təhlükəsində təminat versin. Və bu qurum olaraq biz qərar vermişik ki, Göyçə Zəngəzur Respublikası yaradılsın. Qurultay qərarıdır. Qurultayda biz qərar vermədik axı. Qurultay qərarı. Yəni pandemiya da. Yəni indi bilirsiniz mi? Mən öz fikrimi deyirəm. Sən öz fikrini bildirərsən. Baş üstə bildirəcəm. Qurultayın qərarı məndə də var. Mən öz fikrimi bildirərsən, Əlbəy. Və bu qurultay qərarına uyğun olaraq da biz zaman zaman bu məsələni gündəmə gətirib müzakirə eləmişik. Bu dövlətin elan olunması. Rizvan, niyə məhz indi Göyçə Zəngəzur elan olunması indi? Bugünkü tarixi şərait artıq bizə imkan verir ki, biz bu məsələni gündəmə gətirək. Amma siz pandemiyadan əvvəl keçirilən qurultayda onu açıqlamamışdınız ictimaiyyətə. Onu mən bir şey deyim, yəni burada məsələ nədir? Məsələ onunla ibarətdir ki, bugün artıq mənim dəfələrlə də toplantılarda çıxışlarım olub. Keçən il, deyək ki, artıq biz canlı toplantılar keçirəndik. Mən orada da indi, mən canlı yayımlar eləyirik, orada da bildirmişəm ki, 2022-ci ildə bizim qayıdışımız olacaq yurtlarımıza. Yəni ziyarət şəklində, deməmişəm ki, gedib orada yaşayacaq, deməmişəm ziyarət şəklində artıq sərhədlər açılacaq və s. Artıq gedişat, aparılan proses bunu göstərirdi ki, yəni bu istiqamətdə işlər gedir, ya müharibə yolundan, ya sülh yolundan artıq Qarabağ məsələsi həll olmaq üzrədir. Yəni bizim oradan da qovulmağımızın əsas səbəblərindən biri Qarabağ münaqişəsini ermənilərin qaldırması olmuşdur. Ona qədər təbii ki, biz dinç şəkildə yaşamışıq, bu münaqişə nəticəsində biz oradan qovulmuşuq. Və bu münaqişə artıq çözüldüyü ərəfədə biz dedim ki, artıq çözülübsə biz orada qayıdacaq. Və artıq bu məsələ, Qarabağ məsələsi cənab prezidentlə dedi kimi cəhənnəmə getdi, artıq bu həll oldu. Bu münaqişə artıq ortalıqda yoxdur. Olmadığına görə də bilirsiniz ki, üç tərəfli razılaşmaya səsən Azərbaycan, Ermənistan və Rusiya arasında bağlanmış, Türkiyənin də bu məsələ bir qarant olmuş razılaşmaya səsən İqtisadi əlaqələrin qurulması, kommunikasiyanın açılması istiqamətində işlər gedir. Yəni, sabah artıq, bilirsiniz, məlumatınız var, artıq Qazaxdan o vaxtdan bağlanmış yolun, dəmir yolunun, avtomobil yolunun İcevana, Ermənistan açılması prosesindən söhbət gedir. O cümlədən dediyimiz kimi Zəngəzur üzərindən Naxçıvana dəhlizin açılmasını, o cümlədən Türkiyə dəhlizin açılmasını söhbəti gedir. Düzdür, bugün Ermənistanda bu məsələlərlə bağlı, o məğlubiyyətlə bağlı başlarına deyən o dəmir yumruğun təsirindən gicəllənmə baş veribdir. Çox bir qarma-qarışıq bir siyasi situasiya yaranıbdır ki, artıq orada revanşist qüvvələr yenidən hakimiyyətə gəlmək, Robert Köçəryan və Sarkisyan əllər Azərbaycanın qanlarına, Azərbaycan vətən qanına batmış insanlar hakimiyyətə gəlmək, Qarabağ klanı deyilən klan yenidən hakimiyyətə gəlmək istəyir və əsas da qarşılarına məqsəd onu qoyublar ki, biz torpaqları geri alacaq, Dağlıq Qarabağ qarışıq və s. bu cür revanşist fikirlərlə gəlir və eyni zamanda buna görə bu məsələnin hesab edirəm ki, Göyçə Zəngəzur məsələsinin biz tərəfindən gündəmə gətirilməsi çox önəmlidir.
Həm ona görə ki, bunu dövlət rəhbəri təşkil edib bir başqa. Dövlətin bu məsələni gündəmə gətirilməsi Ermənistanın, biz istəsək de istəməsək de, o sərhədlər Ermənistan Respublika sərhədləri kimi tanır beynəlxalq aləmdə. Dövlət bunu gündəmə gətirəndə təbii ki, dövlət təzyiq altına düşəcək. Dövlətə qarşı ermənipərəst qüvvələr bu, hətta Ermənistan artıq bu məğlubiyyətdən sonra başlayacaqlar müdafiə eləməyə ki, Azərbaycan tərəfi Ermənistan ərazi iddiası irəli sürür, Azərbaycan ərazisini işğal etmək istəyir və s. Bunları baş verməmək üçün bizim kimi ictimai təşkilatlar bu işinə məşğul olmalıdır. Və biz də bunu hesab eləyərək, həm də qərarımıza bir hörmət olaraq bu məsələni gündəmə gətirdik və bu respublikanın yaradıldığını elan etdik. Həli bəy, siz iştirak eləmişsiniz yəqin ki, o qurultayda? Yox, yox. Qurultayda iştirak etmişəm. İcazə verin, bir kəlmədə mən əlavə eləyim. Deməli, bir şey deyim ki, həqiqətən də 2018-ci ildə biz ÖGB-nin qurultayını keçirdik və möhtəşəm bir qurultay keçirdik. Qurultayın, Rizvan bəy bayaq deyir ki, qurultayda həqiqətən də Göyçə Zəngəzur Respublikasının qayıdışını təmin etmək üçün qərar verilibdir. Mənim əlimdə... Qurultayda Rizvan bəy sədr seçildi, də? Qurultayda mən gəlirəm ona. Qurultayda qurultayın gündəlik protokolu var burada. Gündə protokol var. Və protokolda fərqli olaraq çıxışlarımız var, göstərilənlər var. Toplantılarda mən razıyam. Bir neçə vaxtda demişdilər ki, Qərb Azərbaycandan köçən insanların oradan ata yurtlarımıza qayıtmaq, tarixi abidələrimizə, pirlərimizə, qəbirlərimizi ziyarət etmək üçün hökmən Qərb Azərbaycana qayıtış həyata keçirmək lazımdır. Və qurultayda bu barədə çıxışları olub, hətta mən də çıxış etmişəm. Qurultayın gündəmində 4 məsələ olub. 4 məsələ. Birinci nizamnamə sədrin seçilməsi katibin. Sonra nizamnamənin təsdiqi, İdarə heyətinin təsdiqi, nəzarət təftiş komissiyasının təsdiqi və təmsilçilərin təyin edilməsi və birliyin dövlət qeydiyyatı ilə bağlanması ilə də qədər. Bu qurultayın... Göstərin zəhmət olsun, hər olaraq şorlarımız da indir. Baxın, bax. Yaxından onu göstərəcəklər. Yəni bu orijinaldır bu, təbii ki. Bu orijinal deyəndə Rizvan müəllimdə bu olmalıdır və biz bunu 2018-ci ilin sentyabr ayında... Ədliyyə Nazirinə təqdim etmişik. Sənədlərlə, zadlarla, bütün sənədlərin əksər kopyaları məndə burada var. Buyurun, bax görürsünüz. Bəli, buyurun. Və burada məsələ, zamnaməni təsdiq etmişik, qonaqlar çıxış eləyib. Sonra idarə heyətinin tərkibini, sonra Mərkəzi Nəzarət Təftiş Komissiyasını və deməkdir, Ədliyyə Nazirinə sənədlərin təqdim edilməsi Rizvan Talibova tapşırılsın. Və qurultayın qərarında bunlar var. Bəli. Xahiş edirəm. Amma yəni Zəngəzur, Göyçə Zəngəzur... Heç bir dövlətə qayıdış məsələsi ümumi söhbət gedir ki, bugün Qərbi Azərbaycanlıların ata-baba yurtlarına qayıtması məsələsi var. Bəli. Gündəmdə bəli var və bayaq dedik ki, Rizvan müəllim dediyi kimi, demək, həqiqətən də 44 günlük müharibə keçdi, prezidentimizin dəmir yumruğu ermənilərin başında çatladı və bugün həqiqətən də Zəngəzur dəhlizinin verilməsi gündəmdədir. Çünki 10 noyabr və 11 yanvar hadisələrində, 10 noyabrda 9-cu bənd var, 10 noyabr bəyannaməsində Azərbaycan, Ermənistan və Rusiya prezidentlərinin birgə bəyanatında 9-cu bənd var, ilkin variantda. Və oradan Naxçıvan üzərində gediş-gəlişin təmin olunması var və orada 6-cı bənd var ki, Laçın üzrə 5 kilometrlik koridorun verilməsi. Bu bir mənalı nəzərdə tutulmuşdur və ermənilər, üzr istəyirəm, göyə çıxsalar belə məcburi surətdə, çünki Rusiya və Türkiyə bunun qarantıdır, oradan o 5 kilometrlik dəhlizi verəcəklər. Və o dəhlizi verəndə indi hamımızın birisi Nüvədi kəndi var. Mehri rayonunun Nüvədi kəndi birbaşa əlavə bir kənddə o dəhlizə düşür. Çünki artıq Türkiyə mətbuatında elan veriblər ki, Türkiyə gələcəkdə Azərbaycan, Türkmənistan, Orta Asiya qazını həmin o bölgə üzrə satışa çıxarmağa hazırdır. Belə bir bəyanat olub və üzr istəyirəm. Bunun da əlaqədar da bu məsələ gündəmə gəlib. Və əgər istəyirik ki, bugün Göyçə Zəngəzur Respublikanın yaradılması, bilirsiniz necədir? Bugün Qərb Azərbaycan, indiki Ermənistan deyilən bir şey var. Bəli. Və Göyçə Zəngəzur mahalları ilə bərabər İravan var. İravan deyər o vaxt 9 bayaq zahilən 9000 kvadrat kilometrlik İravan Respublikasını bütün o 19-18-20-ci il hadisələrinə görə İravan paytaxtı olmaqla veriblər. Verilibdir. Bu bir mənalıdır. Artıq 102-li oldu bunun. Hər yerdə bunu yazıblar. Bunu qayıtmaq istəmirəm. Ancaq burada əlavə böyük mahallarımız var.
Lor Pembeh var, Şurayal var, Ağbaba var orada. Büyük mahallarımız var, bu mahallarda yaşayan insanlar var. Bunların hamısı köçürülüb, qırğına məruz qalıb. Mən tarixə qayıtmaq istəməzdim. 1905-7, 1918-20-ci illərdə bir misal deyim ki, 20-ci əsrdə ermənilər yox, ümumiyyətlə onu haylar demək lazımdır. Haylar rusların və farsların köməyi ilə Qafqazda 2 milyondan çox soydaşımızı məhv edib. Əli bəy, siz mən belə başa düşdüm ki, ümumiyyətlə Göysə Zəngəzur Respublikasının yaradılmasına əleyhinəsiz. Mən bir şey deyim, üzr istəyirəm, əleyhinə yox. Bu qurumun yaranması ümumiyyətlə Rizvan müəllimin kağız üzərində etdiyi bir yazışmadır. O bəyannamə vermişdi. Bu bəyannamədə bunu birbaşa yazır ki, Ali Məşvərət Şurasının. Bizim nizamnaməmiz var. Rizvan bəy çox gözəl bilir. Nizamnamənin də mətləri var. Və biz bugün nizamnamənin bu mətlərinə istinad ediriksə, bu da qol çəkdiyi, bunun kopyası. Və biz o vaxt bunu bizim Qazaxıstan təmsilçimizə göndərmişik və bunun içərisində bəndlər var və bəndləri bir-bir oxumaq lazımdır və burada bir bənd yazır ki, dördüncü bənd, birliyin təşkilat quruluşunda nələr təsdiq olunur? İdarə heyəti, Ali Məclis, Mərkəzi Nəzarət Təftiş Komitəsi. Bundan əlavə, deməkdə, bölgələrdə filialların, nümayəndəliklərin, xaricdə təmsilçilərin yaradılması gedir. Sonra əlavə olaraq burada var, deməkdə, Ağsaqqallar Şurası, Qadınlar Şurası, Gənclər Şurası yaradılması. Özü də bunların hamısı Ali Məclis təsdiq olunandan sonra, onların əsasnaməsini Ali Məclis təsdiq eləməlidir və bundan sonra bunlar hüquqi konsepsiyası, hüquqi müstəvi üzərinə çıxmalıdır. Ancaq bunların heç biri olmadığından, deməkdə, 9 mart tarixində, istəməzdim mən bunu bir daha burada müzakirə edim, ancaq biz məcburuq, 9 mart tarixində Rizvan bəy bütün WhatsApp üzərindən bütün qrupları bağladı, heç kim müzakirə edə bilmirdi, mənim telefonum buradadır. Əgər istəyirsinizsə, mən WhatsApp qrupumu sizin telefona, kompüterə keçirim, orada bir-bir rəqəmlərlə mən bunu sizə sübut edim, orada siz görəcəksiniz. Rizvan bəy deyir ki, buna 200 nəfər ziyalı səs verib. Bu 200 nəfər ziyalının haradan çıxması? 171 nəfər. Birinci dəfə 200 nəfər demişsən, sonra 188-dən 171 emmişsən, 171-dən və s. və ilaxır. Və indi mən deyəcəyəm ki, burada bu qədər insanın olması, toplanması, özdə məşvərət, hansı ki, Ali Məclisin təsdiq etmədiyi. Pandemiya dövründə. Pandemiya dövründə. Əsasnamənin olmadığı bir halda. Yəni video konferans olub, yoxsa? Heç nə olmadan, heç bir şey olmadan. Mən Ali Məclisin sədriyəm. Və bugün biz ürək ağrısı ilə artıq yoldaşlarımız bizdən aralanıb gedir. 3 il bizlə çiyin-çiyinə vurulan istəmirəm adları çəkəm. Onlar bir dəfəlik olaraq bu məsələyə son qoydular. Getdilər. Biz bunların səsini ürək ağrısı ilə dinlədik. Mən ayın 10-da, mənim əlimdə siyahı var. Bunların səs siyahısı burada mənim telefonumda var. Mən bunu sübut etməyə hazıram. Bu 171 nəfər deyirsə belə, mən QQB-nin köhnə dəstəsi var. Hansı ki, 2018-ci ildə qurultayda olmuşuq, üzü bəri gəlmişik. Təxminən 30 nəfərə zəng etmişəm. Baxın, istəsəniz, burada yazılar da var. Bunların heç biri, bir gün ərzində mən 10 saatdan artıq bunların hər birinə zəng edib, xahiş etmişəm ki, belə bir məsələ var, kimin xəbəri var? Yəni, heç kim iştirak eləmiyor. Heç kim iştirak yox, xəbər olmuyor. Üstə gələk. Və bir şey maraqlıdır. Demək, İştirak etməməkdən bərabər, çox iştirak etməyə bilərlər. Bunların içərisində neçə nəfər idarə heyətinin üzvü var, neçə nəfər Mərkəzi Nəzarət Təftiş Komitəsinin üzvləri var, Ali Məclis var. Və bir-bir bunların hamısı ilə məsləhətləşdik və qərarı, bəyanatı verdik. Ki, artıq bu birinci hal deyil, bir neçə hal belə olub və biz bəyanatı ona görə veririk ki, artıq bu məsələyə son qoymaq lazımdır. Bir məsələ deyim. Deməkdə, 9 may 2020-ci ildə Türkiyədə bir qrup ziyalı tərəfindən İrəvan Türk Cümhuriyyəti yaranıb və İrəvan Türk Cümhuriyyəti yaranandan sonra bizdə pandemiya dövrüdür. Pandemiya dövrünün olmasına baxmayaraq, İrəvan Türk Cümhuriyyətinin onlayn olaraq əlaqələrimiz olurdu. Və oturmuşuq üzrə, budur, hansı bir şey desəm, desin ki, səhv deyirsəm. Biz qərarı aldıq ki, kollektiv şəkildə QQB olaraq gedirik, həmin İrəvan Türk Cümhuriyyətinə qoşuluruq. İrəvan Türk Cümhuriyyətində
faktiki olarak İrəvan Türk Cümhuriyyətində Qərbi Azərbaycana qayıdış birliyi fraksiyası yaradırıq. Və bugün bu gizli dövlət elan edib, özünü prezident edib Rizvan bəy, ancaq orada hələlik parlament seçkiləri olmayıb, anayasa yoxdur, qruplar var, işlər gedir, siyah yalma gedir və bugün İrəvan Türk Cümhuriyyəti harada sotuq, may ayında hansı bir dövrə Ali Məclis çağıracaq, bunlar təsdiq olunandan sonra dövlət strukturu kimi fəaliyyət göstərəcək. Ancaq bugün Gizir birbaşa bəyanat verib, bəyanatda baxmışsamız, burada məndə də var, bəyanatda birbaşa bütün daxil işlər, nazirliyi, nə bilim, nələr, nələr var və burada bir şey maraqlıdır ki, Qərbi Azərbaycana qayıdış birliyinin 75 nəfər üzvü birbaşa həm də Gizirin Ali Məclisinin üzvü olacaq. Mən üzr istəyirəm, bu 75 nəfərin bu məsələdən xəbəri yoxdursa, siyah mənim əlimdədir, həmin siyah. Bax, hamısı rəqəmlər yarımdadır. Demək də, demək 14 sentyabr 2020-ci il qrupdan çıxartmışam. 66 nəfər QQB-nin şey, Ali Məclisin sədri üzvü olub. Ali Məclisin, QQB-nin Ali Məclisin üzvü olub. Və bu 66 nəfərdən heç birinin burada bunun xəbəri yoxdur ki. Belə bir şey var, belə bir şey yani var. Göçə Zəngəzur. Göçə Zəngəzur dövləti bunun hamısı qrup üzərindən gəlib. Ona görə də şəxsən biz bir qrup yığıldıq, bəyanat verdik və Göçə Zəngəzur Respublikasının qısqanclıq zəmində İrəvan Türk Cümhuriyyətinin parçalanması, Qərbi Azərbaycanlıların parçalanması zəmində kimlər tərəfindən bilmirəm, öz izahını versiniz İzman bəy, kimlər tərəfindən ortaya atılmış bir məsələ olaraq gündəmə gətirib bizim Qərbi Azərbaycanlıları parçalamaq məqsədilə güdülən bir yönümdür. Və bildiyim qədər həmin bəyanatda həm də qeyd olunur ki, sədrlikdən kənarlaşdırıldı və siz müvəqqəti olaraq məni sədr seçdilər və artıq biz yaxın günlərdə zom üzərində. Neçə nəfər iştirak edirdi o iclasda? O iclasda mı? Ən azından 30 nəfər. 30 nəfər kvorumdur mu səni seçmək üçün? 30 nəfər kvorum deyil. Və nədir? Niyə deyim? Onun bir şəkilini paylaşardın. 30 nəfər şey, nətər yığılsan sən bu şey pandemiya dövründə? Mən 30 nəfər yığmamışam. Mən bayaq bir söz dedim. Sözümün dalında dururam. 2000 protokol var. Kağız üzərində mən hər şey eləyə bilərəm. Mən o yolun yolcusu deyiləm. Bu bizim protokolumuzdur. Bayaq baxdınız. 24 nəfər qurultay. 24 nəfər. Qurultayda idarə heyətin sədri seçilib. 7 nəfər Mərkəzi Təftiş Komissiyasının üzvü seçilib. Bax, həmin siyahadır. Burada girin, bax, icazə verirəm. Mənim WhatsApp-ıma girirsiniz. Orada Ali Məclisin adım var. Birbaşa göstərmək imkanına malikik. 7 nəfər Mərkəzi Təftiş Komissiyasının üzvündən bircə nəfər qalıb, Famil bəy. Famil bəy də bunu verəndən sonra, avtomat bəyanatı verən günün sabah, o dəqiqə də qrupdan çıxıb. Həmin, düz deyirəm ya, yox. Həmin qrupdan çıxıb. Şahid axtarmı, sözüm yox, şahid yox. Fikrini deyirəm. Fikrimi deyirəm. Və bu 6 nəfər Mərkəzi Təftiş Nəzarət Komitəsinin üzvlərindən yazdığın burada təsdiq etdiyin ki, 2014-cü sentyabr ayında heç kimlə məsləhətləşmədən pandemiya dövrüdür. Bir dəqiqə, qoy vərəqin üst tərəfini tapım. 6 nəfər dəyişib. Buyurun. Yalnız bir nəfəri də həmin Mərkəzi Nəzarət Təftiş Komitəsinin sədri qalıb. Yerdə qalan 6 nəfər yoxdur. Və bir şey maraqlıdır. Bunları dəyişmək üçün nizamnamənin bəndində yazılır ki, 5-ci bəndin deyim onda. Birbaşa qurultayın qərarı olmalıdır. Budur. 5-9. 5-ci 9-cu maddə. Verə bilərəm. Birbaşa Mərkəzi Nəzarət Təftiş Komissiyasını ləğv etmək üçün, dəyişmək üçün faktiki olaraq onların 700 birbaşa Ali Məclisə məlumat verilməli, qurultayda təsdiq olunmalı və idarə heyətin sədri bunu imzalamalıdır. Bunun heç biri olmadan öz başına kağız üzərində Rizvan bəy götürüb bunların hamısını bu yazıb. Və ürəni mən yerə deyirəm. Sən bilməmişsən. Yox, bunlar belədir. Sən də illərlə yığılıb desən bu şeyin. Yox, illərlə yığılmayıb. İndi yaxşı. Mən sənə bir sual verim. Buyur, eşidirəm. Bu bəyanat, bu bizim nizamnamənin qurultay tərəfindən qəbul olunmasını qəbul edirsənmi? Bəli, eləyirəm. Sən bu nizamnamədə göstərə bilərsənmi sənin sədri çıxartmaq səlahiyyətin var mı? Çünki və sədri təyin etmək səlahiyyətin var mı? Bəli, çox gözəl sualdır. Ha, cavab ver. Çox gözəl. Niyə vermirəm? Verirəm. Demək, bu qurultay göstər da göstərim yox. Mən bəyanatda da biz yazmışdıq və biz bunu müzakirə etmişik. Bu nizamnamədə nizamnamənin təsdiqçisi Rizvan bəydir, təsdiqçisi.
Rizvan bəydir və bu nizamnamədə yaradıcı da sənsən. Bəli, təsisi yaradı deməkdir. Rizvan bəy bu növrədə. Demək də burada heç bir bənd yoxdur ki, idarə heyətinin sədrinə toxunsun. O, xandı, patşahdı, qəbul ediyəndə haradaydınız, yox. Yox, heç bir təşkilatı nizamnaməsində Ali Məclisin sədrinin sədri vəzifədən çıxartmaq və Ali Məclisin sədri tək eləməyib. Ali Məclisinlə bərabər istəyir Ali Məclisin 3/2 üzvü olsa səsindən. Söhbət, Ali Məclisdən getmir. Əli Vəliyev burada müvəqqəti sədrdir, idarəsinin sədrdir. Və faktlardan, reallıqdan danışır. Yox, fakt reallıq budur. Mən özü istəyirəm. Niyə danışım ki? Fikrini tamamladın mı? Tamamladım. Mən də istəyirəm, fikrimi bildirim. Tamam, buyurun, bildirin. Bilirsinizmi? Rizvan Bey, doğrudan ki, böyle bir toplantı olmuş. Mən sizə bir şey deyim. Yani bizim qurultayda 200 nəfərdən yuxarı insan iştirak edir, ikinci qurultayda. Və ikinci qurultayının qərarını, stenoqramı var. Nə zaman canlı yayınları var. 2018-ci ilin 30 iyun tarixi. İkinci qurultayda. İkinci qurultay. Stenoqramı var. O stenoqramda indi Əli Vəliyev bizim Ədliyyə Nazirinə verdiyimiz protokolu göstərdi. Təbii ki, biz o protokolda yaza bilməzdik ki, biz Göyçə Zəngəzur Respublikası yaradılması qərarı qəbul etmiş. O vaxt bunu qəbul etməzdilər təbii ki. Bu nöqtəyə nəzər, amma bizim katiblik var, iki xanım oturmuşdu. Onun stenoqramında bütün yazıbdır, o yazılar məndədir, əl yazısı şəklində. Orada o qərar öz əksini tapıbdır. İndi Əli Vəliyev onu inkar eləyir, ola bilər üstündə xeyli zaman keçib unudubdur. Amma yo, canlı, mən unutmamışam, hər şeyi ala bilirim. Canlı yayımlarda da var, yadına salım onun. Hətta biz Göyçə Zəngəzur Respublikasını qərara salanda bizim özünün qeyd edir, Lor Pəmbəh mahalından yoldaşlar buna bir etiraz səsini qaldırdılar ki, bəs bizim mahallar niyə ora salınmır? Yox, burada bir məsələ var. Əli bəy deyir ki, etiraz elədim. O həmin şəxslər xəbəri olmadan gələcəm o məsələyə. Bəli. Əli Vəliyev gözəl bilir ki, Rizvan Talıbov bu dövrdə bu birliyə sədr oldu. Heç vaxt qeyri-ciddi işlə məşğul olmayıb. Onu gözəl bilir. Mən bütün hər bir şeyi protokola saldırmışam, qərarlaşdırmışam. Özün iştirakınla, özün həmişə iştirak edib toplantılarda. Yox, toplantılarda iştirak eləmişəm. Protokolları sorun dəyişmək problem deyil ki. Yox, sən indi, yox, heç nə dəyişirik de oradan. Yox, yox. İndi burada məsələ nədir? E-mail də var, göndərdiyimiz protokoldur. Ha, bunu bir başa Qazaxıstan təmsilçisi göndərdiyimiz, oradan çıxarıb gətirmişəm. Mən sizin sözünüzü kəsmədim. Yox, kəsmək yox. Göyçə Zəngəzur məsələsinə gələk, Respublikası məsələnin elan olunmasına. Mən hesab edirəm ki, bu doğrudan da çox ağır bir işdir, çox məsuliyyətli bir işdir. Bunu elan etmək də özü də bir böyük bir məsuliyyət. Qardaş, yalancı elan olunub da bu. Və bu Göyçə Zəngəzur Respublikasını... Yox, mən üzr istəyirəm. Sən Göyçə Zəngəzur Respublikasını elan eləyə bilər. Mən dalaşmağa gəlməmişəm. Mən sənlə artıq belə düşünürəm ki, artıq danışmaq da yoxdur. Yox, mən xahiş edirəm. Sənin sözünü kəsmədim ki. Mən üzr istəyirəm. Əvvəlcə Göyçə Zəngəzur. Sənin sözünü kəsmədim ki. Gəl belə danış. İcazə ver, qoy. Mən icazə verirəm. Mən kiməm ki, icazə verirəm? Sən sakit. Mən sakit durumda. Fikrini bildirdinmi? Mən fikrimi deyirəm ki, qardaş. Mən eşitdim mi? Sözünü kəsmədim ki. 171 nəfərdən. İcazə ver, mən izah edim. Mən səbəbcəsi demirəm ki. İcazə ver, 171 nəfərdən. Sən icazə verirsən, izah edim. Mən icazə verəcəm səbəb bu şərtlə ki, 171. Yox, mənim vaxtıma girməyə qarşısına. Emil, mən üzr istəyirəm. Mən bir sual verim, sizə sual verirəm. Mən xahiş edirəm, Emil. Yox, heç sual verirəm, yox. 171 nəfər demir ki, bunun razılığı səs verib. İcazə ver, izah edim. Səs verib. Yox, bu baş, əvvəlcə danışsın ki, 171 nəfər kimdir, sonra desin ki, mən yaratdım prezidentəm. Göyçə Zəngəzur Respublikasının yaradılması çox ağır bir işdir. Bizim bu işdə iştirak edən yoldaşlar da... Kimlər də yoldaşlar? Siyah, mən deyirəm, siyah mənim əlimdədir, budur. Bilirsən. Siyahını göstər. Təbii ki, bu işin ağırlığını görərək, bu işdən başqa məqsədlər üçün boyun qaçırıblar. İndi onların öz qərarıdır. Mən hesab eləmirdim ki, hər kəs bunu pəhpəhlə, alqışlarla qarşılayacaq. Bunun çox çətin bir məsələ olduğunu bilirdim. Əli bəy, siyahı təqdim edir. Yəni, o siyahı sizə buyurun. Mən WhatsApp qrupunu, mən həqiqətən deyirəm, bax, Emil bəy. Bizim... Mən cəzə verirəm, üzr istəyirəm. Mən burada... Müştərilər görməyə bilər. Məncə aparıcıdır bu, yoxsa... Tamaşaçılar görməyə bilər. Çıxıcıdır. Tamaşaçılar görməyə bilər. Mən səsimi kəsirəm. Mənim WhatsApp qrupu keçirdi sonra. Mən başa düşmədim. Bu aparıcıdır, yoxsa çıxıcıdır. Əli bəy faktları təqdim edir. Yox, çıxışını deyədi mi fikir? Bizim, mənim bugün bura... İzah eləyək onda. Yox, bura gəlmək deməli. Bir tərəfli danışacaqsa, yo, mən bir tərəfli danışmaq istəyirəm. Hər ikiniz bura gəlmişsiniz, hər ikinizin də cavab haqqı var burada. Bu xahiş edirəm, bura olsun. Bu bizim Ali Məşvərət Şurasının WhatsApp qrupudur, baxa bilərsiniz. Neçə nəfər olubdu aynı onunla? 188 nəfərdir. Həmin qrupda mən də varam. Niyə mən də 188? Sən də varsan. Yaxşı.
Bugün bizim WhatsApp grubunda Əmin Ali Məşid 178 nəfər qalıb. 10 nəfər tərk edib. Yo, 180 mən çıxartmışam. 100 məndə 100 həmin siyahı 184 nəfərdir. Ali məşvərətdə. İkinci bir məsələ. Bizim indi bu dedi Ali Məşvərət Ali Məclis qrupumuzu mən açıram. İndi biz eləmişik Göyüstə Zəngəzur Milli Məclis qrupu. 75 nəfəri qrup olur. Mən xahiş, mənim cəzə verirəm də. Bu gün buyurun. Bizim reysolarımız hər halda göstərə bilərik. Mən 68 nəfərdir. Həmin qrupda qalıbdır. 7 nəfər çıxıbdır. İndi bu 7 nəfər özünü burada əvəz olunmaz şəxs hesab edir. 7 nəfər deyil. Qərarımız burada yetərlidir və s. Onların boynuna yazılan bir şeydir. Mən, yəni istənilən halda sübut olunacaq bir şeydir ki, mən hər kəsə... Mən adam adı çəkmək istəmirəm. Bu Göyçə Zəngəzur Qərbə Qadiş bir Ali Məşvərə Şurası bəyannaməsi, gördünüz bu bəyannamənin Word-da hər bir şəxsin, o cümlə Əlvəliyevə... Göstərin. Əli Vəliyevə. Yox, sən onu mənə göndərə bilərsən. Altda göstər ki, 171 nəfər imza eləyib daha bunu. Əli Vəliyevə göndərilibdir. Yəni imza yoxdur. A, qardaşım, başıqa dönüm. Mənim burada nəyə yığışmışım? Onlayndan söhbət edirsən. Onlayn desin. Mən bax, buyurun. Əli Vəliyevə. 30 nəfərə zəng etmişəm. Əli Vəliyevə də göndərilibdir. Səsləri telefonunda var. Mən heç nə demirəm ki. Mən bəyanat verilib. QQB adından bəyanat verilib. Rizvan bəy, siz QQB-nin hazırki faktiki sədri olaraq qalırsınız, yoxsa bu doğrudan mı? Şübhəsiz. Şübhəsiz. Çünki Əli bəy deyir ki, mən müvəqqəti olaraq sədir, mən sədir. Yox, müvəqqəti olsun sədir. O gün toplantıda nə dedi canlı yayında? Yəni özü bilərsiniz. Sizin kanalda toplantıda nə dedi? Dedi ki, biz artıq xitam verilir, belə anladım. Və yeni partiya yaradılması. Yəni bilirsinizmi, biz bunu elan edəndə, burada da bizim, baxın, mətbuat xidməti məlumatı olaraq paylaşılıbdır. Mən istəyirəm diqqətinizi bir məsələyə çəkəm burada. Mən üzr istəyirəm. Bizim 18 sentyabr 2020-ci il tarixində. Mən xahiş edirəm. Mənim sərəncamımla QQB sədri olaraq. 171 nəfəri göstərsin. Mən heç nə demirəm. Mən durum çıxım gedim. Rizvan bəy, çox xahiş edirəm. Yox, əyləşin. Rizvan bəy, buyurun əyləşin. Çox xahiş edirəm. Yox, getmək. Rizvan bəy, çox xahiş edirəm. Efirimizi yarımçıq qoymayaq. Yox, bir dəqiqə. Əli bəy, xahiş edirəm. Rizvan bəy, buyurun. Biz sizi bura dəvət eləmişik sizin fikirlərinizi eşitmək üçün. Yox, bir dəqiqə. Çox xahiş edirəm. Mən xahiş edirəm. Mən dedim ki, canlı yayıma qoşulacaq. Mən çox xahiş edirəm ki, mən dedim canlı yayıma qoşulacaq. Rizvan bəy. Qardaş, biz sizi dinləyirik. Hər ikinizi dinləyirik. Rizvan bəy, çox xahiş edirəm əyləşək. Siz efirimizi tərk eləməyin. O fikirlərini bildirsin. Mən qarşılıqlı olaraq. Rizvan bəy. Hörmət olaraq. Gəlib onun dediklərini özüm siz mən sizə demirəm ki, xahiş edirəm əyləşin. Mən sizə şərait yaratmışam, efirimiz Müsavat TV yaratmışsa şərait. Xahiş edirəm, əyləşin mikrofonu da taxın efirimizi davam elətdirək. Əli bəy, qoyun Rizvan bəy də fikirlərini desin, argumentlərini irəli çəksin. Mən heç demirəm ki, bax, mən danışmayacağam. Mən bircə şey deyirəm, xahiş edirəm. Bax, dostlarımız mikrofonu taxmaqda kömək eləsinlər Rizvan bəyə. Emil bəy, mən bircə şey deyəcəm. 171 nəfər var. İcazə verin, qoy aydınlıq kəsilsin özü. Mənim icazə verim. Yox, mən icazə verim. Mən icazə verirəm. Ancaq, qardaş, başını dönüm. Biz gör nə gündəyik. Özünə bax. Mən özümə baxıram. Özünə bax. 2005-ci ildə QQB yaranıb. Nə oldu? 2005-ci ildə, 2007-də bir dəfə, 2009-da bir dəfə, 2011-də, 2012-də, 2014-də hər dəfə səni niyə idarə heyətindən çıxardıblar? Yox, niyə çıxardıblar? Bunun əlisi dəli, bunun hamısı dəlidir. Əli Vəliyev başdan xarabdır. Kimsə sana dəli demədi. Yox, dəli deməklə yox, qardaş. Sən özümə... 3 dəfə, 4 dəfə, hər dəfə, yox, ham eşdir, Usavat.com-da, girsinlər, baxsınlar. Mən səni tanımırdım ki. Usavat.com mənə tanımadı, sən hiç mənə tanımırdı. Mən tanımırdım. Rizvan bəy, doğrudan... Sahiddə var bunun hamısı. Sən imkan verir. Buyurun. Qardaş, mən heç istəmirəm. Mən deyirəm ki, 171 nəfərin, desin ki, bu 171 nəfər kimlərdir? Aydındır. Mən qəbul eləyəcəm. Aydındır. Buyurun, Rizvan bəy, təqdim edin həm o 171 nəfərlə bağlı məsələyə, həm də şəxsən Usavat TV izləyicilərindən üzr istəyirəm, yaranmış şəraitdə. Hər kəs görür hər kəsi. Yəni sən fikrini bildirirsən, burada əgər debatsa, debat eləyək. Debat deyirsə, burada dalaşmağa gəlibsən. Əsləb, mən niyə dalaşmaq? Çıxaq barədə dalaşaq, yaşımıza uyğun olmasa da. Buyurun. Sən dalaşmağa gəlibsən, burada fikir bildirdin, mən sənə sözünü kəsmədim. Ən azından mən göyçəliyəm, göyçə yalan. Mənim üçün Qərb Azərbaycanı var, göyçəli sən... Necə yəni, dövlət yaratdığın dövlət aradı. Qərb Azərbaycan var idi, ümumi Qərb Azərbaycan dövlət yaradardın da. Sən buna səs vermişsən, adiyyat yoxdur. Səs verməmişəm, Ali Məclis sədri olmuşam. Sənə adiyyat yoxdur. 9-u sentyabr. Göyçə Zəngəzurun Ali Məclis sədri döyüşəsən. Qərbi Azərbaycanlara qayıdış birliyi təşkilatının sədri vəzifəsində faktiki kimdir, legitim kimdir sədri kimi və... Mən istəyirəm bu şeylərə bir aydınlıq gətirəm. Tam vermişsiniz mi bu təşkilatı? İcazə verin. Buyurun.
O artık ben baktım saate düz 22 dakikadır danışır. 22 dakikadır. Var orada hamısı yazılı olarak. İcazə verin 15 dakikada ben danışayım. Buyurun elbette. Reallığı danış mən dilemiyorum. Faktı danış mən dilemiyorum. Elbette icazə verin. Sağlık bakımdan değil. Jirnovski kimi zat salmakla. Jirnovski birini kimdi ha? Ne daba sağlık salmakla. Ben orada 3 il əziyyət çekmişim. Əziyyət çekmişim. Sənin əziyyətini heç kim. Sən hansı qurultuğa keçdimsən? Qurultuğa kim keçirdim? Buyurun qurultaydan danışırıq. Məni o diyor. Mənə maraqlı deyil sən nə yaratmışsan. İndi sən ya şərait yarat fikrimizi de. Buyurun ben deyirəm. Elbette xahiş edirəm. Bir de dursam daha benim qayta heç kim qaytara bilmir. Təbii ki buyurun. Buyurun. Təbii ki, bu Göyçə Zəngəzur Respublikasının yaradılmasının, mən yenə təkrar edirəm ki, hər kəs tərəfindən qəbul olunacağını mən düşünmürdüm. Bəli. Sadəcə olaraq bu bir ağır bir daşdır. Biz bu daşın altına əlimizi qoymaq fikrinə düşmüşük. Şəraiti də mən ortaya gətirdim. Bildirdim niyə? İndi bəzi yoldaşlar da bununla razılaşmırlar. Hesab edirlər ki, bu güya qurum belə yarandı, güya qurum yalandan yarandı və s. Güya özlərinin o itici yaratıqları güya çox bir köhlü, əsirli bir qurumdur. Bizim Qərbi Azərbaycana qayıdış birliyi, burada da izah etdiyimiz kimi, legitim bir qurumdur. Qurultuğunu keçirib, nizamnaməsi Ədliyyə Nazirliyinə dəfələrlə təqdim olunsa da təəssüf ki, orada müəyyən səhvlərdən qeydiyyat alınmayıbdır, müəyyən düzəlişlər istənilibdir. Təbii biz də bunun üstündə işləyəcəyik. QQB nizamnaməsi özü də gətiribdir, özündə də var, hər kəsdə də var. Qurultay tərəfindən qəbul olmuş nizamnamədir və qurultay tərəfindən qəbul olmuş istənilən təşkilatın nizamnaməsini qaldıra bilərsiniz. Yəni burada da indi bizim müsavat bir media qurumudur. Təbii. Bunun da özünün təsisçisi var, bunun da özünün işçiləri var. Bir işçi deyək ki, Rauf bəydən incirsə, çıxıb Rauf bəy çıxardıb yerinə keçmək ixtiyarı var mı? O fərqli bir şey. Və yaxud heç bir təşkilatın, heç bir partiyanın, heç bir ictimai birliyin öz sədrini, hər hansı bir narazılıq bütün təşkilatda ola bilər. O cümlədən bizdə də narazılıqlar ola bilər. Bunun, mən bunu bir anormallıq kimi görmürəm. Yəni siz faktiki fəaliyyətinizi davam etdirirsiniz. Mən hesab edirəm ki, təbii ki, nizamnamənin mənə verdiyi səlahiyyət 2022-ci ildə 4-cü qurultaya qədər davam edir. Mən sədr olaraq öz fəaliyyətimi davam etdirirəm. Əgər demişəm də hətta, əgər danmasa ki, 2022-ci ildə mən sədr olan namizədliyimi də vermək fikrini də döyülən bu birlikdə, qurultay kimi sədr seçərsə, o da sədr olar. Bunun da bir normal bir həll olma yolu var. Bu nizamnamədə hər şey, qarşı bütün o konfliktlərin həll olması bu nizamnamədə əksini tapıb. O demək deyil ki, mən Rizvan Talıbov olaraq sərəncam vermişəm və bu yaydığımız məlumatda da Əli Vəliyevi tutduğu vəzifədən və Namiq Aslanov tutduğu vəzifədən azad eləmişəm və artıq onlar kənardadırlar. Onların şikayət etmək hüququ var bizim nəzarət, özünün dediyi Mərkəz Nəzarət Təftiş Komissiyasına. Nəzarət Təftiş Komissiyasında, Nəzarət Təftiş Komissiyasında bu iş baxılır və kimlər mən də iştirak edirəm, şikayət olunanlar da iştirak edir və orada o insanlar öz fikirlərini bildirirlər. Nəzarət təftiş kim desin? Nəzarət təftişin qərarı isə yekun qərar hesab olunur. Budur məsələ. Qaldı Ali Məşvərə Şurasına. 188 nəfər Ali Məşvərə Şuranın üzvü var. Hər birinə bu bəyannamə WhatsApp-ına şəxsi olaraq göndərilibdir. İzahatla ki, sizdən xahiş olunur ki, bu bəyannaməni oxuyaraq münasibətinizi bildirəsiniz. Əgər bəyənirsinizsə, lehinə işarəsi qoyun. Bəyənmirsinizsə, əleyhinə yazın. Fikirlərinizi bildirin. Yaradılması ilə göstərsin. Təbii, hamısı WhatsApp-da. Göstərsin. Hər kəsə göndərilib siyahı üzrə WhatsApp-da göstərsin var. Göstərsin də yox. Əli Vəliyevə və digərlərində də var. Hər birinə var. Yox, göstərsin. Şəxsən Əli Vəliyevə də göndərilib. Və Əli Vəliyev də bu işə münasibət bildirməyib. Bildirməyibsə, yani, varsa bizə göndərə bilərsiniz. Bizim efirdə də təbii, göstərə bilərik onu. Təbii. Hamısını. Göstərsin. 171 nəfəri biz görək ki, 171 nəfər kimdir? Hamısını, nədir? Biz 171 nəfərin içərisində göstərə bilərik. 30 nəfər var. Hər birisinin. 30 nəfərin adı yoxdur. Mən bunu sizə şəxsən təqdim eləyə bilərəm. Siz özünüz onu göstərə bilərsiniz. Əgər bizə göndərə bilərsiniz. Göndərmə imkanlarınız varsa WhatsApp üzərindən göndərin. Bunun hər birini gərək ayrı-ayrılıqda göndərin. Hə, ayrı-ayrı. Çünki şəxsi adbağı göndərmişəm. Qrupa yox, şəxsi adbağı. Buna görə də bunun indi Əli Vəliyev bununla razılaşmır, bu onun mövqeyidir. Mən onun mövqeyinə hörmətlə yanaşıram. Amma o da zəhmət çəksin, bizim mövqeyimizə hörmətlə yanaşır. Hörmətsizlik çıxartmasın. Bizim dəstəri sayılan adama hörmət edirəm. Belə edirəm. Qaldı bizim Ali Məşvərə Şurasına. Kim yaradı bu Məşvərə Şurasını? Ali Məşvərə Şurasına. Hası əsasnamənən, hası qurultayda təsdiq olunur? Məlum pandemiya. Mən üzr istəyirəm. Karantin dövründə QQB-nin daha sənəri fəaliyyətini təmin etmək məqsədi ilə. Artıq sənin QQB-in yoxdur. 18 sentyabr 2020-ci il tarixli QQB sədrinin özü tanışdı onunla.
QQB nizamnaməsinin 400-cü bəndin 4-4-cü hissəni rəhbər tutaraq imzaladığı sərəncamla QQB İdarə Heyəti, QQB Ali Məclisi, QQB MNTK, QQB Qadınlar Şurası, QQB Ağsaqqallar Şurası üzvlərindən, QQB Regional Təşkilatları və Beynəlxalq Nümayəndəçi Rəhbərlərindən ibarət olmaqla QQB'ye yeni koşulmuş aktiv ziyalarına daxil edilerek say tərkibi 188 nəfərə çatan tam legitim QQB Ali Məşvərət Şurası təsis olunaraq eyni adlı WhatsApp grubu yaradıldı. Yalan danışır. Yani orada şahar da WhatsApp grubuna. Mən də yazmışam da, bu deyirəm də. WhatsApp grubunda her şey atıb olar. Herkes kimin yalan, kimin doğru danıştığını görür əlbəli. Görür döndü mən. Səndən başqa o təşkilat sizin orada. Hüsnü Bey, QQB'nin faktik olarak indi siz fəaliyyətinə xitam vermişsiniz mi? Yani çünkü keçən efirimizdə siz dediniz ki, yeni partiya yaradılmaq nəzərdə tuturur. Ona göre biz bu məsələdə, biz bu qərarı verərkən, bəyannaməmizdə də burada özü göstərilir ki, bu Göyçə Zəngəzur Respublikası Qərbi Azərbaycana Qayıdış Birliyinin strukturları əsasında yaradılacaq. Və bugün Göyçə Zəngəzur Respublikasının strukturunda təmsil olunacaq 30-40 nəfər insana ehtiyacı var. Yəni orada bugün deyək ki, böyük bir təşkilatlar, böyük bir struktur yoxdur ki, orada bir 500-300 nəfər iştirak eləsin. Qərbi Azərbaycana Qayıdış Birliyində 10 mindən üzvü var. Bunun 30-40 nəfərinin Göyçə Zəngəzurda çalışması bir qəbahətdir. Yəni biri elə bir mənfi təsir göstərir fəaliyyətinə. Və o cümlədən də biz bunu düşünərək də birlik üzvlərində həqiqətən bu sahədə çox narazılıqlar oldu. Çünki yəni birliyin axırı nətər olacaq, müzakirələr getdi bizim WhatsApp qrup üzərindən, şəxsi danışıqlarımızda ki, bu necə olacaq bəs, onda bu Qərbi Azərbaycan. Mən də düşündüm ki, doğru fikirdir. Çoxluğun qərarına hörmət eləyərək, qurultaya qədər Qərbi Azərbaycana qayıdış birinin fəaliyyətinə davam etməsi qərar aldıq. İndi əgər qurultay qərar verərsə ki, ya indi növbədən kənar, ya indi növbədən öz vaxtında 2022-ci ildə, orada qərar alarsa ki, biz bu qayıdış birini partiya çeviririk, o qurultayın səlahiyyətində olandır. Rizvan Talıbov QQB-ni ləğv etmək səlahiyyətində malik deyil. Ağzımdan ola bilə söz çıxsın ki, ləğv. Amma mənim ona səlahiyyətim yoxdur. Səlahiyyətim olmayan məsələ, mən girişə bilmərəm. QQB-ni ləğv edə bilər məhkəmə qərarı. QQB-ni ləğv edə bilər qurultay. Qeydiyyatdan keçməyibsə məhkəmə qərarı necə gedəcək? Eləyə bilər. O ədliyyə nazirinə verilibsə o artıq fəaliyyətdir. Verilmək başqa şeydir. Mən üzr istəyirəm. Biraz hüquqi cəhətdən gəl bu məsələyə yanaşaq. Yəni burada məsələ nədir? Hələ mənim vaxtım var. Burada məsələ var. Həqiqət üzrə çıxartmaqdır. Vaxt söhbət deyil. 5 dəqiqə vaxtım var. Vaxtın həqiqət üzrə çıxartmaqdır. Əzizim. Əzizim və hörmətli tamaşaçılar və burada nizamnamə üzrə hər şey öz əksini tapıdır. Nizamnaməni mən də sizi tanış elədim. Bizim Ali Məşvərə Şurə. Əgər bu insan 188 nəfərin iştirak etdiyi, o cümlədən özünün sədr olduğu Ali Məclisin üzvlərinin orada olmasını inkar edirsə, İdarə Heyəti üzvlərinin Məşvərə Şurasının iştirakını inkar edirsə, bir nəfərə zəng eləyək gətir. Və yaxud mən üzr istəyirəm. Mən nə deyirəm ki? O birisiləri inkar edirsə, mən artıq deyəcək sözüm yoxdur. Götür zəng eləyək. Qərar özünündür. Mən üzr istəyirəm. Əgər o adamlara qarşı hörmətsizlik çıxarsa, onlar deyir ki, onların qərarı mənim üçün heç kimdir. Mənim etdiyim qərar qüvvədə olmalıdır. Mənim ona sözüm yoxdur. Mən üzr istəyirəm. 171 nəfər nəcər bu lehinə səs verdiyi qərarı heçə sarsa, bircə nəfərə götürsən gələsən. Onun qərarıdır. Göt, bax, mən üzr istəyirəm. Mən deyirəm ki... Sən müstəntiqliyi açan sənsən, sən zəngirəm. Mən müstəntiqliyi açmıram, mən buraya debata gəlmişəm. Debata gəlmişsən sən bura. Mənim məqsədim, heç kimi nə təhqir etmək, nə tənqid etmək fikrimdə deyiləm. Yo, əlbəttə, burada... Mən burada debata gəlmişəm və o dəfə də biz canlı yayıma qoşulduq. Debat elə olmur. Canlı yayıma qoşulduq və... Debat fikir bildirilir. Sən fikrin ortaya qoy ki, Göyçə Zəngəzur Respublikasının yaradılması niyə əleyhinəsən? Əleyhinə bunu sən... Sən bunu ortaya qoy. Rizvan Talıbovun kağız üzərində... Rizvan Talıbov Rizvan Talıbovun kağız üzərində yarattığı bir qurumdur. Və səni yarattın hansı qurumdur, TC? TC hansı qurumdur? TC. Nəyin üstündə yaranır? Keçən efirimizə... Nəyin üstündə yaranır? TC. Prezident TV eləmir. Baxın, bir çox gözəl baxın. Ən azı bu legitim qurumu üstündə yaranıqdır. Kimlərsə, xarici qruplar, 5-ci kanon, kimlər ölkədə bu ortaya salıb, mən bilmirəm. Bilmirəm. Ancaq yaxın vaxtda özə çıxacaq. Heç vaxt TC-nin sənədlərində yazılmır ki, mənim baş nazirimlə. Çünki hələ TC Ali Məclis siyahı alma olmalıdır. Legitimdir, nə yazılır? Sən də legitimdir. Bəli. Göçərlər siyahı almışsa, göçərlərin xəbəri varmı ki?
Xəbəri var göçərlərin. Niyə yoxdur? Sabah indi mən göçə ziyalılarına müraciət edirəm. Təbrik yazıram. Göçə ziyalılarına, Zəngəzur ziyalılarına müraciət edirəm. Elə. Eləyirəm. Minlərlə təbrik yazıblar. Görürəm. Minlərlə. Yaradıbdı. Görün tanıyın. Necə yaradıbdı? Əli bəy, siz keçən dəfə bizim efirə qoşulanda minlərlə təbrik yazıblar. Zəngəzur Respublikasının ümumiyyətlə belə bir respublikanın yaradılması həm də təxribatdır və separatçı bir addımdır. Çox özü böyük separatçı addımdır. Bunu nəylə izah edə bilərəm? Nəylə izah edə bilərəm? Çox sadə, çox sadə. Rizvan Talıbov deyir ki, 171 nəfər buna səs verib. Mən maraqlıdır. 9 mart daxilinə qədər, 9 martda qruplar bağlanana qədər. Daxilinə yox, tarixinə qədər. Tarixinə qədər, 9 mart tarixinə qədər, 9 mart daxil olana qədər. Qruplar bağlanana qədər. Qrupları hamının üzünə bağladı Rizvan Talıbov. 10 martda bağlanır. Nəysə. Bu tarix bağladı və yalnız qrupa öz səsini ata bilirdi. Heç kim iştirak edə bilmədi. O tarixə qədər burada Ali Məşvərət Məclisi var, Ali Məclis var və bunların hamısı faktiki olaraq var. Orada adamların sayı da var və həmin saylar, bax bu kağızlar WhatsApp qruplardan çıxartmışam, məndə də var. Bunların hamısını sizə saxlayıb gedəcəyim. Ancaq bir-bir mən sübut eləmək istəyirəm ki, kağız üzərində yaranan bir rəqəmdir. Niyə? Niyə? 2018-ci ildə qurultayda, bayaq bir söz deyim. 2010 qurultayda 24 nəfər Ali Məclisin idarə seçilib. Rizvan Talıbov sədr olmaqla. Bəlkə heç qurultay olmuyub 2018-də. Qurultayı çünki Əli Vəliyev təşkil edib. Yadından çıxıb. Bəlkə olmuyubdur. Əli Vəliyev, Namiq Aslanov. Necə görə bilməzsən? Elə qurultay olub ki o. İndi baxacaq necə eləyəcəksən da. Bəlkə təsdiq eləyəcəksən. Mənə təsdiq eləyən bugün başqa bir şeydir. Çünki mənim çinimdə gedən əziyyəti üçün. Mən indi fikirləşirəm ki, niyə sizi... Bəs sən onun sədri özünü verədin, səni seçərdik da. Mən orada... Da indi sən niyə saxta sədr seçilirsən ki? Niyə saxta seçilirsən? Elə qayda qanunla sən qurultayda sədr eləyərdin. Bir elə qurultayda mən oturmuşam orda aslında. Mənə deyərdin, müraciət eləyərdin. Facebook səhifəsindən. Səni biz eləyərdik sədr da. Demək təsəvvür edin ki, toplantılar olan kimi başlayırdı Facebook səhifəsində canlı yayım. Özü çıxış eləyirdi, sözünü deyirdi ki, özünü bu reklam eləsin. Sonra toplantı davam eləyirdi. Dəfələrlə deyirdi ki, canlı yayım eləmə də. Başqa göstərədən də toplantıda kimlər nə deyibdir? Sən ondan danışma. Sədr olmaq istəyirsən. Mən sədr olmaq istəmirəm. Sədri verim sağda. Bir elə qurultayda seçilmişsin. Mən üzr istəyirəm. Demək, sən onun davasını mı eləyirsən? Toplantılar keçirilib. Bir yerdə baxın. Bax, 23 dekabr Xırdalan Mədəniyyət Evində, Laləndə Xeyşəm. Bütün toplantılarda görün bir yerdə Əli Vəliyevi görəcəksiniz mi? Niyə? Çünki Əli Vəliyev əsl Qərbi Azərbaycanlı QQB-çidir. Əli Vəliyev bilirdi ki, bunun məqsədi bunu Çində daşımaqdır. Daşımaqdır. Mən də gedərdim, oturardım, qılçımı qoyardım qılçımın üstünə. Oturar qabaqda şəkil çəkdirərdim ki, mən buradayam. Ancaq girin Facebook səhifələrinə, hara istəyirsiniz girin. Mənə bugün təsir eləyən bizim bu köhnə dəstə var ha. Bunu mən 30 nəfərə zəng etmişəm deyəndə 4 gündə 30 saatdan artıq mən telefonla danışmışam. Telefonla 4 saatdan artıq, 30 saatdan. Niyə? Çünki heç kimin xəbəri yoxdur. Gündə 24 saat var, 30 saat yox. 96 saatin 30 saatini mən telefonla danışmışam. Və heç kimin xəbəri yoxdur. Amma heç kim heç nə demirsən. Çünki əlbəttə kim nə deyəcək? Deyirəm, hamısının səsləri var burada. Və bizim səslərini də yazırsan ona. 2 yoldaş, 2 dənə yoldaş. Mənim telefonumda 2 yoldaş. Hansı ki çiğin-çiğinə o qədər iriyəndilər ki. Axırda üzr istəyirəm, ha, üç çevirdilər, getdilər. İriyəndilər ki, üzünə demədilər ki, sən səhv iş görmüsən. Yox. Necə yəni yox? Mənim yanımda idim o üzümə dəndir. Deyim də. Yazdırırsan onda. Ya niyə yazdırmayım ki? Niyə yazdırmayım oxut ki? Sənin məsorudun tanıdım ki. Oxut da oxudum, bu dəqiq oxut. Oxut. Niyə oxutmuram ki? Oxut. Niyə oxutmuram ki? Onlar necə nəyə deyib gediblər? Oxut. Mənim bayaq dedim, mən səni kimi bayaq verirəm telefonu, WhatsApp-ı keçirsin. Mən bunu anlam sübut etmək imkanına malikəm. 171 nəfər eləmsəm. Qardaş, nizamnamədə yox deyiləm o 170 13 bin. Nəfər, 24 nəfərdən 13 nəfər. O idarə heyəti, sən heç onu bilirsən nədir? Mən əla bilirəm. Bax, sən istədiyini... Olur. İdarə heyətidir o. Mən sən istədiyini kağız üzərində eləyə bilirsən. Əli Vəliyev bunu eləyə bilmir. Əli Vəliyev buna qadir görürüm deyil. Görürəm də yığıb gətirirsən. Qadir, çünki niyə gətirmədə? Hər kəs kimin nə gətirdiyini yox, görür. Mən ona görə gətirmişəm ki... Yazır da, səs də yazmır. Mən heç kimin səsini yazmıram. Niyə yazmışsan ki? Yazmıram. Səndə Əli Vəliyevin çox səsləri var. Yoxdur. Rizvan bəy, ümumiyyətlə bu Göksər Zəngəzur Respublikasının yaradılması... Bu kağız üzərində qalacaq formal bir şey. Yox, əlbəttə ki, yox. Onlar nə tərcümə Qərbi Azərbaycana qayıdış birliyini təsis edib yaratmışam. Bu gün artıq bu təşkilat İctimai rəydə oturub, İctimai rəydə Qərbi Azər nüfuza sahibdir. Mən təminlik, əminliklə deyirəm ki, kimin bunun əleyhinə olmasına asıl olmayaraq, kimin bu qabağına daş dırmasına asıl olmayaraq, Göyçə Zəngəzur Respublikası artıq elan olunubdur. Yaxın zamanda onun Milli Məclisinin ilk toplantısı keçiriləcək. Təbii pandemiya imkan verən şəraitdə
veren kimi. Bəli. Milli Məclisin sədri, spikeri, mavinləri seçiləcək, komitə sədrləri seçiləcək. O cümlədən Göyçə Zəngəzur Respublikası hökumətinin baş naziri Mənim Sərəncamla təyin olunacaq. Milli Məclisdə təbii ki Sərəncam təsdiq olunacaq. Kabinet təşkil olunacaq və ondan sonra bu Göyçə Zəngəzur Respublikası fəaliyyətə başlayıb həm beynəlxalq təşkilatlara müraciətlər edəcək. O cümlədən Azərbaycan hökumətinə müraciətimiz olacaq, Türkiyə hökumətinə müraciətimiz olacaq ki, Göyçə Zəngəzur Respublikası. Yəni siz QDB-dəki fəaliyyətinizə belə deyək də son qoyursunuz və artıq onu qurultay qərar verə bilər. Hələ ki mən sizə sədr olaraq qalıram. İndi Əlvəliyev sədr olmaq istəyirsə təbii biz qurultay çağırmalıyıq. Mən üzr istəyirəm, bir dəqiqə. Mənə desiydi, mən onu sədr Sərəncam verərdim. Dövlət olması üçün nə lazımdır? Dövlət mühacirətdə olsa belə. Sən onu İrəvana versən, sən İrəvan Türk Cumhuriyyətinə verin. Vətəndaşı olmalıdır, dövlətin vətəndaşı olmalıdır. Dövlətin vətəndaşı Ali Məclis seçməlidir. Prezident seçməlidir. Hanı o vətəndaş? Gizirin hanı vətəndaşı? Özümə sual verin. Sən yaratmışsan. Ki, mən yaratmışam ki, Göyçə... Onda qoy mən cavab verim, verə bilmirsən cavabı. Niyə verə bilmirəm, verə bilirəm. Yaxşı, sən, hanı vətəndaş? Sən kağız üzərində bugün vətəndaş, Göyçə Zəngəzur Respublikasını kağız üzərində yaratmışam. Hanı vətəndaş, söhbət sözü. Vətəndaşdan sənin xəbərin yoxdur. Sənin orada dediyin 20 nəfər, 10 nəfər var ətrafında. Kimlərsə səni yönləndiriblər, kimlərsə sənə təlimat veriblər. Yanında o təlimat. Məsələ budur. Mən niyə havadan danışıram? Niyə havadan danışıram ki? Nə bilirsən o mənə təlimat verir? Mən bilmirəm nədir. Mənim yanında idim onda. Təlimatı verəndə yanında idim. Nə oldu sən 2018-də bunu eləmədin bax. Onda niyə havadan danışırsın? 2018-ci il Ali Məclisin protokolu var. Ali Məclisin qrupları var. Heç bir işləmədi. QQB-nin taleyi necə olacaq? QQB-nin tarifi, QQB yeni heyətlə, yeni dəstəklə, yeni idarə heyəti, yeni Ali Məclis, yeni mərkəzi, mən üzr istəyirəm, Mərkəzi Nəzarət Təftiş Komitəsi ilə birlikdə sənədlər hazırlanır. Bəli. Yeni təhsillərlə bir yerdə sənədlər hazırlanıb verəcək Ədliyyə Nazirliyinə və artıq biz orada fərqli olaraq, belə kağızlarında yox, tədbirlərin keçirilməsi, bütün işlərin görülməsi olunduğundan bağlı. İndiyə kimsə nə mani olurdu onu eləməyə? Biz mi? Biz hamısını biz eləmişik. Ali Məclisin sədri idin, o birisi mavi. Hamısını sizə nə mani olurdu o işlə eləməyə? Və eləyəydiniz də bax qeydiyyatda. Allah gözdən baxır. Qeydiyyatda niyə keçirmirdin? Qeydiyyatda kim verib sənəti? Çünki orada siz verirsiniz. Sən hazırlamışsan o sənətləri. Mən hazırlamışam. Rizvan Talıbovun qara siyahı adı gedirdi. Niyə? Çox sadə. Hardan deyib? Onu kim deyirsə? Mən kim? Mən üzr istəyirəm. Şərə keçdin, elə mi? Şərə keçmirəm. Kim deyib onu sana ki? Rizvanın Ədliyyə Nazirindən deyiblər. Ədliyyə Nazirindən demiblər. 2005-ci ildə. O qeydiyyata cavab deyil olan Ədliyyə Naziri idi. Sən onu hardan başından çıxartdın? Mən də səninlə bərabər Müsavat.com oxumuşam. Hansı qara siyahıdır? Müsavat.com oxumuşam. 2005-ci ildə nə eləyirəm? Mən niyə demirsən ki, sənin adın qara siyahıdır? Mən qara siyahıda yoxdur. Rizvan Talıbov. Bəndə niyə deyirsən sözü? Gün, bu gün qeydiyyatdan keçmək üçün cənab prezident dəmir yumruğu çırpıbdır. Dəmir yumruğu çırpıb ki, cənab prezident görür hamısını. Bilir, eləyir də. Ancaq kimin hansı işlərə məşğuldur? Onun qeydiyyatda nə dəxli var sənin dediyin? Dəxli çox var. Nə dəxli çox var. Nə görür çünki seçilir. Hamı mənə gəlb orada açmayaq. Yoldaşa xəyanət, dosta xəyanət, silahdaşa xəyanət. Hası, çox bir pis şeydir o. Əlbəttə pis şeydir. Özümə bir ona hesabat ver. Niyə 2007-ci ildə? 2007-də səni idarə etdiyində niyə araladılar? 2010-da, 2009-da, 2011-də, 2012, 2010-da. Səni idarə heyətindən 2020-də biz araladıq. Sonra yaxınlaşdıq ki, 2007-də heç kim məni aralamır. Sən özündən Amerika mən qəzetləri oxumuşam. Mən o vaxt səni tanımırdım ki. Mənim ən çox məlumatım Müsavat qəzeti. O belə bir məlumat var. Amalımız və niyyətimiz olmalıdır ki, hər Azərbaycanlılar da Qarabağlılar kimi öz torpaqlarına qayıtsın. Mən o suala bir cavab verim istəyirəm Bilbəy. Qərb Azərbaycana qayıdış biri nə olacaq? Mən sizə deyim nə olacaq? Təbii ki, Azərbaycanda bu proses həmişə gedibdir. Bunu üzüntü ilə demək lazımdır. O fəaliyyət göstərən, müəyyən maraqları xidmət eləməyən təşkilatları parçalamaq, onun içində müəyyən müxalif qüvvələrə dəstək verib onu ayrı-ayrı istiqamətdə yönləndirmək. Amma mən tam əminliklə deyirəm, Qərbi Azərbaycana qayıdış birinin sədri olaraq, Qərbi Azərbaycana qayıdış birindən 5-3 nəfərin getməsi onun parçalanması demək heç deyil. Heç 5-3 nəfərin. Heç bir zaman qayıdış birinin qərarına razılaşmayan istifa verib gedə bilər. Onun da yol açıq olsun. Gedib özünə bir bacarığı varsa özünə bir təşkilat qursun. Yox, özünü sədr elan eləsin. Özünü başqasının zəhmətini də kimsə yeyə bilməz. Bu aksiomadır. Mən bunu şəxsən belə görürəm və hesab edirəm ki, bu cür gedişatla qurulan da bir şey heç ortada quracaqlar. Mən ancaq uğur diləyəcəm onlara. Qurmayacaqlar. Özləri məsuliyyətini çəkəcəklər. Amma mənim əqidəm, mənim dünya görüşüm onu göstərir ki, əgər mən bir təşkilat qurmaq istəyirəmsə, bir bağ salım, onu kiminsə bağın üstə sala bilmərəm. Kiminsə ağacına calaq eləməyin, ona bağ olmaz. Bayaq demişlər, qərb Azərbaycanlılar hamısı ümumi işimizdir. Onlara tövsiyə eləyərdim ki, bu nizamnamiyə
səs verdikləri əgər doğrudan da bir şey yaratmaq istəyirlərsə, bu səs verdikləri nizamnamiyə riayət eləsinlər. Şikayətlər varsa onu ictimailəşdirib dava qalmaqala çevirib özlərinə reyting yığmaqdansa, heç bir dava qalmaqal. Bu mərkəzi nəzarətə müraciət eləsinlər. Yığışaq orada 5 adın çəkdiyi dostlarla uzun 3 ildir yol gəlirik. Yığışaq nizamnamiyə qoyaq qabağıma. Mənim qərarımı da qoyaq. Onun verdiyi saxta bəyanatı da qoyaq. Hansına səlahiyyət çatmır. Ali Məclis sədrinin birlik adına səlahiyyət bəyanat verməsi, sərəncam verməsi səlahiyyəti yoxdur. O cümlədən də tək bizdə belə deyil. İstənilən partiyada budur ki, istənilən bir təşkilatı onun sədri təmsil edir. Sədir sərəncam verir, sədir bəyanat verir təşkilat adına. Onun ancaq yoldaşlarına xəyanət etmədən eləyir. Yoldaşlarına xəyanət etmədən eləyir. Xəyanət etmə da. Siz həbə danışdıq. Xəyanət etmə. Siz həbə toplaşdıq bir yerə. Onun bunun sözündən xəyanət etmə. Kimin sözündən? Özün yaxşı bilirsən. Hə, arxanda duran dəstəni. Günüz axşama kimi sənin ofisində oturanlara bax. Mənim ofisimdə oturanlara bax. Ofisinə yığışanlara bax. Adını mı çəkin? Namiq Aslanov orda mənim ofisimdə. Yox, Namiq bizim adamdır. Sən çox gözəl salma. Heç bir, niyə salmırsan? Kənar təşkilat çəkmək istəyir. Özünü tutur, güya ki, mən üzr istəyirəm. İtəcə vurur, nə bilim nə vurur. Hörmətli tamaşaçılar, mən çox üzücü bir hal oldu bu mənim üçün şəxsən. Mən eləməyədən dəyəndə məcburam. Bu mənim haqqımdır. Eləməyədən. Bu mənim haqqımdır. Dalaşmaq sənin haqqındır mı? Yox, dalaşmaq yox. Hörməsizlik eləmək sənin haqqındır mı? Sən məni yaxşı tanıyırsan. Mən ancaq haqqımı... Yox, tanımamışam, indi tanıdım da. Mən haqqımı heç vaxt, heç kimə yedizdirmərəm. Mən haqqımı heç vaxt və heç vaxt... Mən hələ demirəm ki... Sənin haqqın nədir ki, hörməsizlik eləm? Sənə qarşı hörməsizlik olun, geçirəm. Bir fikirlərimi deyəm də və... Fikirini dedin artıq, aydındır sənin fikirin. Mənim üçün boşu xalqı səhəm dedim, mən də... Sənin fikirin aydındır, onu dinləmək heç etmək yoxdur. Və üzr istəyirəm, nəsə. Nəsə, üzr istəyirsən elə də. Da təzdən üzr istəmək nə xeyri var ki sənin? Azərbaycan xalqları, hörmətli dostlar, qardaşlar. Qarşıdan bayram gəlir, Ramazan bayramımızı təbrik edirəm. Qaldan atılan daşı, əvvəl təbrik edirəm. Uzun ömürdən sağlıq arzulayıram. Və arzu edirəm ki, bütün torpaqlarımız azad olsun. Biz hamımız yerimizə qaydaq, öz ata-baba yurtlarımıza qaydaq. Və ata-baba yurtlarımızda öz adət-ənələrimizlə birlikdə, öz bütün tarixi pirlərimizin, qəbirlərimizin ziyarətini gedək. Və fərqi yoxdur. Biz bugün Böyük Azərbaycan və Turan ideyasındayıq. Biz bugün ikimiz də oturduq və görünən hansısa bir bölgənin bir üzr istəyirəm, bugün onun çəkişməsini etdik və mən çox hepsilənirəm və bura çıxmaq mənim, ümumiyyətlə, bu məsələ barəsində danışmaq, mən söz verirəm mənim sonuncu çıxışımdır. Artıq bu barədə... Yox, sənə görə yox, sən bilirsən ki, mən üzr istəyirəm, sən bilirsən ki, mən iş görən adamam, mən işimi görürəm. Sən iş görməz demişəm misal? Deməkdə, bu məsələ mənim üçün artıq qapandı. Və bu məsələ gündəmə mən çıxarası deyiləm, çıxarmaq fikrinə deyiləm. Çünki Qərbaycana qayıdış birliyi var və İrəvan Türk Cümhuriyyəti var. Bu yolda, bu yöndəmdə biz öz işimizi davam elətdirəcəyik, heç vaxt imkan verməyəcəyik. Kimlərsə Qərbə Azərbaycanları parçalasın. Mənim fikrimdən daşındı, bugün Qərbə Azərbaycan Turanın böyük qapısıdır. İndi biz bayaq toplantının əvvəlində Zəngəzur dəhlizindən danışdıq. Zəngəzur dəhlizi sözün həqqi mənasında. Bugün Turanın, böyük Turanın giriş qapısıdır. Eləcə də Zəngəzurun və bütün Qərbə Azərbaycanın bizim ora köçümüz də böyük Turan ideyasının başlanıcıdır. Və mən inanıram ki, növbəti bayramda, növbəti Noruz bayramında, növbəti bayramlarda biz o yurtlara qayıdacaq. O yurtlara dönüş bizim haqqımızdır. Biz o haqdan istifadə edəcəyik və hökmən və hökmən bayramlarımızı orada keçirəcəyik. Və ən yararlı yerim belə efir vaxtına istifadə edəyim. Bugün Azərbaycanın cənub bölgəsi var. Bugün orada 40 milyonun artıq soydaşımız var. Və bu 40 milyon soydaşımız, eləcə də 10 milyon bizdə, 7 milyon cənub Azərbaycanda, bir 60 milyondan artıq Borçalıda dərbətdə olan soydaşlarımız. Və ən böyük arzum, mən istəyərdim ki, bütöv Azərbaycan, böyük Azərbaycan birləşsin və biz Turanın bir parçası olaq. Bayramınızı təbrik edirəm. Can sağlığınızı mən də təşəkkür edirəm. Təşəkkür edirəm. Bir dəqiqə mənim fikrimi tamamlayam. Sonra təşəkkür edirəm. İndi hər halda çəkişib dalaşsaq da arzularına qatılıram. Mən son arzularına. Həm də sabah bayram günüdür. Doğrudur. Barışıq vaxtıdır. Bu Noruz barışıq zamanıdır. Mən şəxsən onu demək istəyirəm ki, mən həmişə maksimalist fikirlərdən çəkinmişəm. Bugün kimlərinsə İrəvanı almaq iddiasında olması mən maksimal fikir kimi qəbul edirəm. İrəvan və ətrafındakılar təbii ki bizimdir. Bizim tarix torpaqlardır, bunu kimsə dana bilməz. Amma bugün ermənilərin 2 milyon artı ermənin ən sıx məskunlaşdığı regiondur.
Ora bizim hətta qayıtmaq belə şansımız çox aşağıdır. Hətta nizamlanma olsa belə. Amma bizim irəli sürdüyümüz Göyçə-Zəngəzur Respublikası ərazisi, hansı ki biz düşünürük, təkcə Göyçə-Zəngəzur deyil, o cümlədə onu əhatə eləyən Vedi mahalıdır, ondan sərhəd olan, o cümlədə onu əhatə eləyən Dərələz mahalıdır, o cümlədən onu əhatə eləyən Sisyandır, Qafandır və Corusdur və Mehri rayonudur. Bu rayonları əhatə eləyən biz əraziləri düşünürük, təbii ki bizim Basarkeçər və Krasın rayonu daxil olmaq şərtindən. Bu ərazilərə bizim qayıtmaq şansımız çox yüksəkdir. Və bizim ora qayıtmağımız üçün təbii ki bugün Göyçə-Zəngəzur Respublikasının yaradılması çox zəruri bir qərardır. Bu qərarı biz icra eləməliyik. Bu qərarı biz bu respublikanı həm ölkə daxilində, öz ictimaiyyətimiz içində tanıtmalıyıq, həm ölkə xaricində, dünya dövlətləri arasında tanıtmalıyıq ki, biz ancaq kor-korana yurtlarımıza qayıtıb, yenidən bir 50-60 ildən sonra ermənilərin, erməni oyun çıxarıb bizi qovmasına imkan verməyək. Onun bayrağı altında biz Göyçə-Zəngəzur bayrağı altında öz yurtlarımıza qayıdaq və orada respublikamız olaraq İTC bütün Ermənistanı götürsün, biz Göyçə-Zəngəzur olaraq ona birləşəcəyik. Yox, İTC var idi. Bugün biz hesab edirik ki, İTC-nin qoyduğu ortaya qeyri-realdır məsələlər. Çünki dedim, izah elədim, birincisi bu Azərbaycan Xalq Cümhuriyyətinin tanıdığı qərara sayğısızlıqdır. İrəvana bir gün onun ətrafında olan ərazilərə iddia tanımamaq məsələsi bu. Tanımırıq mı? Mən hesab verirəm ki, sayğısızlıqdır. Niyə sayğısızlıqdır? Və yerdə qalan ərazilərimiz ki, hansı ki, həqiqətən də Sovet hükumətinin qanunsuz qərarlarından verilibdir. Bugün o ərazilər tamamilə, mən sizə deyim ki, orada mən baxmışam, ən çoxu 300 min erməni yaşayır. 300 min də yoxdur, 100 min də yoxdur. 300 min də aşağıdır. Sənin o gün çıxışı Həmin ərazilərə qayıtma şansı var. 500 min Azərbaycanın orada qayıdıb yaşama şansı var. Çünki oradan bizim qovulduğumuz kəndlər yerindədir. Ermənilər oraya məskunlaşdırır. Bilmiflər həmin kəndlər, Azərbaycanlılar yaşayan kəndlər. 100 min bu deyirsə 300 min var. Və bugün oraya 500 min bizim Azərbaycan əhalinin qayıtmaq imkanı var. O Azərbaycanlı əhali bizim Göyçə-Zəngəzur Respublikası bayrağı altında ora qayıda bilərlər və ora qayıdaraq da öz hüquqlarını təmin etməklə əbədi olaraq mənalarım ki, öz yurtlarında yaşayacaqlar. Hər birinizə də can sağlar diləyirəm və çox sağ ol deyirəm. Mən təşəkkür edirəm hər ikinizə gəldiyiniz üçün və ümid edirəm ki, gələn verilişimizdə bu çəkişmələr, qovğalar olmayacaq. Qərbi Azərbaycanlıların qayıdış birliyindəki o söz-söhbətləri də bir son qoyulacaq və əsas hər şey tənzimləyəcək biz nizamlı. Azərbaycanlıların öz torpağına qayıdışına fokuslanacaq. Bu son görüşümüzdür bizim. Təbii. QQB olaraq qalacaq. İnşallah. Əlbəttə. Mən bir daha təşəkkür edirəm və əziz dostlar, sabah bayramdır və təbii ki, burada xoş niyyətlə ayrılmaq lazımdır. Biz ya bayramdan sonra bayram günlərinin birində görüşəcəyik sizinlə. Bayramınızı təbrik edirəm. Düzdür, biz bu Novruz bayramını Həm fərqli qeyd edəcəyik, çünki artıq Azərbaycan öz torpaqlarını işğaldan azad edib, Qarabağı azad edib. Amma həm də bir şadiyanalıq o səviyyədə olmayacaq, çünki bir tərəfdən bizim şəhidlərimizə olan sayğıdan irəli gəlir. Bir tərəfdən də pandemiyadır və ənənəvi olaraq o toplaşmalar, o tonqal başına yığışmalar olmayacaq. Bilirsiniz, koronavirusla bağlı vəziyyət bir qədər ürək açan deyil, yoluxmalar son günlərdə artıb və bu da təbii ki, bizim diqqətli olmağımıza, özümüzü qorunmağımıza diktə eləyir ki, bayram günlərində çox toplaşmayaq, özümüzü qoruyaq, sağlamımıza diqqət edək və mən son olaraq yeni yoluxma faktı ilə bağlı elə istəyərdim məlumat verim ki, bugünə olan yeni yoluxma faktı 879 nəfər artıq yoluxub, 334 nəfər müalicə olunaraq sağalıb, 11 nəfər isə dünyasını dəyişib xəstəliklə mübarizədə. Özünüzü qoruyun dostlar, özünüzdən müğayət olun və bugün saat 16:00-da da çox böyük ehtimalla briefing olacaq və karantinlə bağlı operativ qərargahın hansısa qərarları olacaq, onu da izləməyi unutmayın. Özünüzdən müğayət olun, növbəti efirlərdə görüşmək ümidi ilə.